Ənənə boğçası Hacıqabul elinin şad günündə. Hacıqabulda bugün biz qazi toyu çəkəcəyik. Ana qızına öyüd verdi. Məni atasının yadından çıxarsın, atası anası var. Təzə ata-ana tapır. Ata eşitdiklərindən heyrətləndi. Kartof qızardır. 14 yanımsan. Filiz. Hədiyyə nənədən? Mən özüm ögünləri gətirdim 2000-lik qızıl. Gəlinə. Gəlinə vermişəm. Xeyir dua qardaşdan gəldi. İnşallah deyil bu vaxtı əmi olaram Allahın kimi. İnşallah. Fəxarət dolu anlar. İki igid oğul saxlayıb, Allah saxlasın, igid gedib, igid vuruşub, igid də qayıdıblar. Sevgi dolu məqamlar. Ənənə boğçası. Bazar günü 16:15-də. Xəzərdə.